yaşadık dileğimizde, bir yumruğa döndük o gece bizde. Yıkıp köleliği yüreğimizde, cesaret mülkünü dikti şehitler. Onlar sürülen hakkı dindirer, Karaca torpağı gıybetlendirer, donan vicdanları gayretlendirer. Ahı ev gayreti çekti şehitler. Hayaldan şirin, arzudan güzel, vətən torpağı, canımdan əzəl, vətən torpağı. Vətən torpağı, həmişə... Hayaldan şirin, arzudan gözəl, vətən torpağı, canımdan əzəl, vətən torpağı. Anamdan doğma, balamdan əziz, vətən torpağı, dilsizik sənsiz, vətən torpağı. Dünyadan qoca, balamdan cavan, məsləkdən uca, vətən torpağı, həmişə cavan, vətən torpağı, dilsizik sənsiz, vətən torpağı. Qatil gülləsinə qurban gedərkən, gözümü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağın öz dallarıyla vətən torpağda çəkdi şəhidlər. Zalim ölməsin zülümləri ilə, min bir böhtana, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölüm kamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətil günü, mümkünən döndərdik çox namümkünü, xalqın qəlbindəki qorxu mümkünü, o gecə dağıdıb söktü şəhidlər. Yenicə doğulmuşdur, böyüməyə qoymadılar, Bakımıza göz dikdilər, yurdumuzu viran qoyub, nəsibimizi yalamaqla doymadılar. Yersiz gəlib yerlilərə qaç deyib, sizə qonaq gəlmişik, qapınızı aç deyib. Təkilədilər Bakını, azadlıq havasını diyərinə çəkmədən, şəhid yabanıyla yüklədilər Bakını. Qapımızın sümsü giti göz qoydu, gözə girən dərəmizə, təpəmizə, arxamızca ulayaraq, üzdə buyurub bulayaraq, gəlib çıxdı təpəmizə, gözlərində qan tulub, yeridilər üstümüzə, düz çörəyi, düz çörəyi, tapdalayıb dayandılar qəstimizə, şöylə saçan günəş idi, bir gecədə söndü Bakı, 20 yanvar akşamı, küçələri qanıyordu, qərənfilə döndü Bakı.